2017-ci ildə Rusiyada Lotuquli ləqəbli kriminal avtoritet Nadir Səlifovun yaxın adamı Cabir Həsənovu qətlə yetirməkdə təqsirləndirilən kriminal aləmdə Yeraz Cəmal kimi tanınan Cəmal Həsənovun məhkəmə prosesi başa çatıb. Kanalımız Lentaza istinadən bildirir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Siyavuş Hacıyevin sədrliyi ilə keçirilən prosesdə prokuror çıxış edib. Prokuror çıxışından sonra məhkəmədən Cəmal Həsənova 20 il həbs cəzasının verilməsini istəyib. Hakim prosesi təxirə salıb. Cəmal Həsənova hökm növbəti məhkəmədə veriləcək. Qeyd edək ki, hadisə 2017-ci ildə Rusiyada baş verib. Belə ki, Yeraz Cəmal ləqəbi ilə tanınan kriminal avtoritet Cəmal Həsənov qətlə yetirilən Cabir Həsənovun kriminal aləmdə Rövşən Lənkaranski ləqəbi ilə tanınan Caniyev Rövşən Rafiq oğlunun qətlə yetirilməsində iştirak etdiyini eşidib. Bu səbəbdən onu öldürmək üçün Rusiyaya gedib. Rövşən Lənkaranskiyə pərəstiş edən Yeraz Cəmal Cabir Həsənovdan bu əməllərinə görə qisas almaq məqsədi ilə Sankt-Peterburqa gedib və Cabir Həsənovu odlu silahla güllələyərək öldürüb. Bu işdə Cəmal Həsənova 43 yaşlı Azərbaycan vətəndaşı Nazim Nüsratov köməklik edib. O bunun müqabilində 50 min rubl alıb. Qatildən bir müddət sonra Nazim Nüsratov tutulub və məhkəmənin hökmü ilə 5 ay müddət azadlıqdan məhrum edilib. Nəticədə Cəmal Həsənov 2021-ci ilin oktyabrında Bakıda tutularaq istintaqa təhvil verilib. Ona cinayət məcəlləsinin bir sıra maddələri ilə ittiham elan olunub.